Bu gözəl sabahda sizi hər kəsi salamlayırıq. Təbii ki, çərşənbəniz mübarək olsun deyirəm. İlk çərşənbəmizdir. Bu çərşənbədə biz food bloggerimiz Aqil bəyin evində qonaq olduq. Sabahınız xeyir olsun Aqil bəy. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Çox sağ olun, təşəkkürlər. Bu çərşənbə günündə bizim tamaşaçılarımıza təbii ki, süfrələrimizi bəzəyəcək. Düşündük ki, nə eləyə bilərik? Bəli, forel balığı bişirərik. Deməli, ərzaqlarımız soğandır, nardır, duz, istiot, zeytinyağı, bir də forel balığı. Bunu tavada qızardarıq, narla bir yerdə qovurarıq. Çox maraqlı alınacaq inşallah. Çox maraqlı və eyni zamanda da bayram süfrələrimizin, çərşənbə süfrələrimizin bəzəyinə çevrilə biləcək ən dadlı təamlardan biridir. Görək, Aqil bəy bunu hansı formada hazırlayacaq. Balığın dadlı olması üçün yeməyin, əlavə nehri yağı əlavə edirik biz buna. Zeytun yağı ilə qarışdırıb, çox gözəl dad verir. Mətbəxtə ən sevmədiyim bir hissəyə keçid alırıq. Narın arınmasına, belə deyək. Buyurun, Aqil bəy, bu sizin öhdənizə düşür. İndi duzu, istiotu, pul biberi istəyə görə əlavə edə bilərsiniz. Onu əlavə edirik. Sonra başlayırıq yeməyimizi qızartmağa. Balığımız hazırdır. İndi dadına baxır Günel xanım. Ay, mühtəşəm. Belə yeməyin necə dadına baxmayasan. Bayram süfrəmizi bəzəyəcək çox mühtəşəm, çox ləzzətli bir daddır. Əllərinizə sağlıq. Düş olsun, çox sağ olun. Təşəkkür edirik. Süfrələriniz bol olsun, ocağınız yanar olsun. Sağ olun, sabahınız xeyirli olsun. Çərşənbəniz mübarək.